Haber verdiğimiz kimi yayılan məlumatlara əsasən bəzi məşhur müğənnilərin Xəzər TV-nin verilişlərinə çıxmasına qadağan qoyulmuşdu. Biqaz xəbər verir ki, bu barədə sözü gedən kanalda yayımlanan 5'te 5 verilişinin aparıcısı Zaur Kemal açıqlama verib. Aparıcı bildirib ki, yayılan xəbərlərin hamısı yalandır. Əslində bu barədə Xəzər TV açıqlama verməlidir. Mənim işim aparıcılıqdır. Sadəcə bir sözü demək istəyirəm ki, biz kanal olaraq heç bir müğənniyə qadağa qoymamışıq. Bunlar hamısı xəbər saytlarının uydurmasıdır. Dedilər ki, güya Şəbnəm, Mətanət, Manaf, Türkan və s. kimi müğənnilərə qadağa qoyulub. Amma belə bir şey yoxdur.